Salam əziz şagirdlər, biz bu video dərsimizdə səhifə 171-dəki tapşırıqların davamını işləyəcəyik. Açırsınız kitablarda səhifə 172-ni. Əvvəlcə onu qeyd edeyim ki, səhifə 171-də olan mövzunun, yəni biz səhifə 171-də, hansı ki bundan öncəki video dərsdə, həm proqnozların verilməsi mövzusunun izahını vermişik, həm də orada bir neçə dənə tapşırıq işləmişik. Əgər həmin mövzuya, həmin videoya baxmamışsınızsa, açıb videoya baxırsınız, mövzunu və tapşırıqları izləyirsiniz, izahlarına baxırsınız və daha sonra açırsınız, buna baxırsınız ki, çünki mövzunu da başa düşmüş olacaqsınız və çalışmaları da həll etdikcə mövzunu daha yaxşı dərk edəcəksiniz və bu tapşırıqları da eyni ilə daha yaxşı həm başa düşəcəksiniz, həm də sərbəst şəkildə yaza biləcəksiniz, həll edə biləcəksiniz. İndi keçək çalışmalara. Çalışma nömrə 4-dən başlayaq. Çalışma nömrə 4. Yazır ki, koordinat sistemində həftə ərzində 3 malın, yağ, un və ətin satış qrafiki verilmişdir. Uşaqlar, əvvəlcə bir də onu qeyd edeyim. Burada, məsələn, çalışma 4-ün şərti bundan öncəki video dərsdə demişdim. Səhifə 171-dədir. Baxın, bu şərt səhifə 171-dədir. Orada qeyd etmişdim ki, videonun sonunda əsas hissəsi, yəni çalışmanın əsas hissəsi koordinat sistemi növbəti səhifədə olduğuna görə bu çalışmanın izahını növbəti video dərsdə, yəni bu video dərsdə verəcəm. Ona görə də bu şəkli görəndə çaşmayasınız. Deməli, biz nə edirik? Çalışma nömrə 4-ü yazırdıq. Oxuyuram. Aha. Koordinat sistemində həftə ərzində marketdə 3 malın, yağ, un və ətin satış qrafiki verilmişdir. Qrafika əsasən müvafiq suallar tərtib edin. Deməli, uşaqlar, bu qrafika baxanda belə gözünüz qarışmasın, fikriniz qarışmasın, gözünüz yorulmasın. Nəyə görə? Çünki əslində rahatdır. Hardan rahatdır? Əslində baxın, düzdür, baxıb görə bilərsiniz ki, bu nədir? Xəttlər buradan belə gəlir, elə gedir, hamısı qarışır. Amma burada axı verilib, baxın, yazıb ki, un göy xəttdir. Ət qırmızı xəttdir. Əslində burada şəkildə qırmızı görünür, amma dərsliklərdə tün qəhvəyi rəngdədir. Şəkildə burada qırmızı görünür, amma əslində tün qəhvəyi rəngdədir kitablarda. Yağ isə yaşıl rəngdir. Deməli, yaşıl rəngi göstərən xəttlər bunlar olacaq. Daha doğrusu, yağı göstərən xəttlər bunlar olacaq. Növbətlər isə qırmızı, göy eyni şəkildə. Yəni, biz sadəcə bunları ayırsaq, qrafiki rahat bir şəkildə başa düşəcəyik. Yəni, sadəcə bunu bil, yəni buna fikir verməliyik, bu qədər. Deməli, birinci baxıram, koordinat sistemini analiz edirəm, araşdırıram. Üfüqü oxda nə göstərilib? Günlər göstərilib. Üfüqü oxda günlər göstərilib. Birinci gün, ikinci gün, üçüncü gün, dördüncü gün, beşinci gün, altıncı gün, yeddinci, yəni bazar günü. Üfüqü oxda günləri göstərdilər. Şaquli oxda isə həmin günlər nə qədər satış olubsa, onu göstərir. Kilogramla kütləni göstərir. 10 kilogram, 20 kilogram, 30 kilogram, 40 kilogram, 50 kilogram göstərib, düzdür. İndi mən nə edirəm? Qrafika baxıram və analiz edirəm. Gəlin birinci una baxaq. Un dedi ki, göy xəttlərdir, düzdür. Deməli, birinci gün nə qədər un satılıb, onu mən necə taparam? Birinci günü mən burada üfüqü oxdan taparam. Baxın, bu birinci gün tapdım. Sonra buradan yuxarı qalxıram. Un hansıdır? Hansı rəngdir? Göy rəngdir. Yuxarı qalxıram. Qalxdım. Bu qırmızıdır. Qırmızı ilə qarışdırmıram. Göy nöqtəyə rast gələndə dayanacağım. Rast gəldim. Aha, dayandım burada. Nöqtə budur. Bu gündə bu nöqtəyə uyğun olan kütlə hansıdır? Mən neyəcəm? Şaquli oxdan bu nöqtəyə uyğun olan ədədi tapacağım. Neyirəm? Gedirəm sola və uyğun olan ədəd hansıdır? 20. Deməli, birinci gün 20 kilogram nə satılıb? Un satılıb. Birinci gün nə qədər ət satılıb? Onu mən necə tapacağım? Baxın, yuxarı getdim. Ətə uyğun xəttə çatdım. Ətə uyğun rəngdə olan xəttə çatdım. Və ona uyğun şaquli xəttə olan ədədi təyin etdim. Neçədir? 10-dur. 10-dur. Deməli, birinci gün 10 kilogram ət satılıb. Birinci gün 10 kilogram ət satılıb.
Sonra, birinci gün nə qədər yağ satılıb? Yağ hansı rəngdir? Yaşıl rəngdir. Qalxıram yuxarı. Qalxdım yuxarı. Və bugün nə qədər yağ satılıb? Buna uyğun keçirəm sola. Şaquli xəttdə həmin nöqtəyə uyğun ədədi tapıram. Neçədir? 30. Deməli, birinci gün 30 kilogram yağ satılıb. Birinci gün 30 kilogram yağ satılıb. Uşaqlar, bu şəkildə hamısını təyin edə bilərsiniz. Məsələn, gəlin ikinci günə də baxaq. İkinci günü də təyin edək, sonra keçək suallara. İkinci gün. İkinci gün nə qədər un satılıb? Nə edirəm? Qalxıram ikinci gündə həmin o göy xəttdə uyğun olan nöqtəyə. Baxın, göy xəttdə uyğun olan nöqtə buradır. Tapdım buranı. Tapandan sonra həmin bu nöqtəyə uyğun olan, şaquli xəttə uyğun olan ədədi tapıram. Nə edirəm? Keçirəm sola. Tapdım. Hansıdır? 20-dir. Deməli, ikinci gün 20 kilogram nə satılıb? Un satılıb. 20 kilogram un satılıb. Eyni ilə bu nöqtə həm də hansı nöqtəyə uyğundur? Qırmızı xəttin də nöqtəsidir. Qırmızı xətt hansıdır? Ətdir. Düzdür, daha doğrusu tünd qəhvəyi rəng. Deməli, ikinci gün eyni zamanda 20 kilogram da eyni zamanda ət satılıb. Mən bunları ona görə silirəm ki, qrafik qarışmasın rənglərinə. Deməli, ikinci gün 20 kilogram həm un satılmışdı. İkinci gün həm də göy xət. Un satılmışdı, bir də tün. Aha, 20 kilogram həm də ət satılmışdı. İndi mən nəyi təyin edəcəm? İkinci gün nə qədər yağ satılıb? İkinci gün nə qədər yağ satılıb? Nə edirəm? Əvvəlcə üfüq oxdan ikinci günü tapıram. Sonra yuxarı qalxıram və ətə uyğun, yəni yaşıl rəngi uyğun nöqtəyə rast gələndə dayanıram. Aha, rast gəldim, dayandım. Və buna uyğun olan şaquli xətti ona uyğun olan ədədi tapıram. Neçədir? 10-dur. Deməli, ikinci gün 10 kilogram nə satılıb? Yağ satılıb. Mən bunları özüm silirəm ki, qrafik qarışmasın. İkinci gün 10 kilogram yağ satılıb. Yağ satılıb. Bu şəkildə biz qrafiki analiz edirik və uşaqlar nəyə fikir verdik? İkinci gün un və ət eyni qədər satılıb. Baxın, unu göstərən xətt göy xəttdir, əti göstərən xətt tünd qarışmasıdır, düzdür, tünd qəhvəyidir, düzdür. Deməli, göylə bu rəng, baxın, burada üst-üstə düşüb. Deməli, eyni qədər satılanda nöqtələr üst-üstə düşür. Görürsünüz, bərabərləşir, üst-üstə düşür. İndi deyir ki, buna uyğun, sonra yazıb ki, qrafika əsasən müvafiq suallar tərtib edin. Gəlin, biz qrafika əsasən müvafiq suallar tərtib edək. Nə suallar tərtib eləyək? Məsələn, tərtib eləyək ki, hansı gün daha çox yağ satılıb? Qəbələ deyək, hansı gün daha çox yağ satılıb? Hansı gün çox yağ satılıb? Mən bu suala cavab axtarıram. Hansı gün çox yağ satılıb? Baxın, yağ hansıdır? Yaşıl xətti düzdür. Yağ yaşıl xətti. Deməli, mən yaşıl xəttin elə bir nöqtəsini seçməliyəm ki, həmin nöqtəyə uyğun olan, şaqulin oxda uyğun olan ədəd ən yüksək olsun. Baxın, ən hündürdə olan nöqtə hansıdır? Bu. Deməli, bu nöqtəyə uyğun olan gün hansıdır? Aşağıya gəlirəm. 3. Deməli, 3-cü gün 50 kilogram yağ satılıb. Yəni, daha çox yağ satılıb. Yağ satılıb. Yəni, yağ hansı gün daha çox satıldı? 3-cü gün. Mən bunu siliyim, çox qarışıq oldu. Bunun cavabı 3-cü gündür.
Deməli, yağ 3-cü gün daha çox satılıb. Aydındır ki, 1-ci gün 30 kiloqram satılıb, 2-ci gün 10 kiloqram satılıb, 3-cü gün 50, 4-cü gün 40, 5-ci gün 20, 6-cı və bazar günləri 40. Ən çox hansı gün satıldı? 3-cü gün. Bu şəkildə. Bəs başqaları üçün necə təyin edə bilərik? Un üçün. Məsələn, un hansı gün çox satılıb? Unun nöqtələrinə baxıram. Biri bu nöqtədir. Bu nöqtədə 1-ci günlə 20 uyğun gəlir. Yəni 1-ci gün 20 kiloqram un satılıb. 2-ci gün 20 kiloqram un satılıb. 3-cü gün un hansıdır? Göydü, düzdür. 3-cü gün 30 kiloqram un satılıb. 4-cü gün 20 kiloqram un satılıb. 5-ci gün qalxıram 5-dən yuxarı, una uyğun nöqtəni tapıram və bu nöqtədən sola doğru gəlirəm və 5-ci gün nə qədər? Neçə kiloqram un satılıbsa, onu tapıram. Neçə kiloqram? 40 kiloqram. Daha sonra 6-cı gün 30 kiloqram, bazar günü də 30 kiloqram. Bu şəkildə. Deməli, uşaqlar, hansı gün daha çox un satıldı? Mən çox sildim. Hansı gün daha çox un satıldı? Göy xəttin ən yuxarıda olan nöqtəsi. 40 kiloqram satılıb və hansı gün satılıb? 5-ci gün satılıb. Hansı gün daha çox un satılıb deyə sual versək, 5-ci gün daha çox un satılıb. Sonra, mən sual verirəm ki, 5-ci gün hansı çox satılıb? 5-ci gün hansı maldan daha çox satış olub? Nə edirəm? Sualım necə idi? 5-ci gün hansı maldan daha çox satış olub? Daha çox satış olub. Satış olub. Aha. 5-ci gün hansı maldan daha çox satış olub? Birinci baxıram una. Görüm un 5-ci gün nə qədər satılıb? Un hansıdır? Göy xətti, düzdür. Una uyğun yuxarı çıxıram, göy nöqtəyə rast gəldim və ona uyğun şaquli xətti olan ədədi tapdım, 40. Deməli, 5-ci gün 40 kiloqram un satılıb. Sonra, 'sonra hansıdır? Ət. 5-ci gün ətə uyğun olan, daha doğrusu ətə uyğun olan, tapıram. 5-ci gündən buradan yuxarı çıxıram. Ətə uyğun olan xəttə gəlirəm və həmin xəttə uyğun şaquli oxda ədədi tapıram. Hansıdır? 30-dur. Deməli, 5-ci gün 30 kiloqram ət satılıb. Sonra hansı qaldı? Sonra yağ qaldı. Gəlin baxaq görək, 5-ci gün nə qədər yağ satılıb? 5-ci günə uyğun yağı tapmaq üçün yenə də 5-ci gündən yuxarıya doğru qalxıram. Nöqtə hardadır? Buradadır. Yaşıl nöqtə buradadır. Və bu nöqtəyə uyğun şaquli xətti olan ədədi tapıram. Ədəd hansıdır? 20-dir. Deməli, 5-ci gün 20 kiloqram yağ satılıb. Düzdür, 20 kiloqram yağ satılıb. 5-ci gün hansı maldan çox satış olub? 40 kiloqram. Biri 40-dır, biri 30-dır, biri 20-dir. Hansı çoxdur? 40 çoxdur. Deməli, 5-ci gün undan daha çox satış olub. Bu şəkildə uşaqlar sizə müxtəlif cür suallar tərtib edə bilərsiniz. İndi gəlin, biz növbəti tapşırığa keçək. Bunları silək. Aha, keçirin növbətisinə. Növbəti hansı tapşırıqdır? Çalışma nömrə 5. Çalışma nömrə 5. Gəlin oxuyaq. İdman dərsində 6-cı sinif şagirdlərinin yerindən uzunluğa tullanma üzrə göstəriciləri aşağıdakı cədvəldə verilmişdir. Cədvələ əsasən kimin daha yüksək nəticə göstərəcəyini proqnozlaşdırmaq olarmı? Deməli, idman dərsində 6-cı sinif şagirdləri yerindən uzunluğa tullanma üzrə göstəriciləri cədvəldə göstərib. Şagirdlərin adlarıdır burada, düzdür. Səlim birinci cəhddə 1.3 metr məsafəyə tullanıb.
İkinci cəhddə 1.1, üçüncüdə 1.5 metr məsafə, dördüncüdə isə 1.3. Düzdür, bu qədər hər cəhddə neyiniblər, hər cəhddə o məsafəni ölçüblər və yazıblar cədvələ. Daha sonra Fərid üçün də eyni şəkildə, İqbal üçün də eyni şəkildə, Rüstəm üçün də və İlham üçün də eyni şəkildə hər bir cəhdin metrlə ifadəsini cədvəldə yazıblar. Məlumatları bu şəkildə yığıblar, düzdür. Yazıb ki, cədvələ əsasən kimin daha yüksək nəticə göstərəcəyini proqnozlaşdırmaq olarmı? Olar uşaqlar, necə olar? Səlim 4 dəfə çıxış etməyib, daha doğrusu uzağa tullanma üzrə, daha doğrusu uzağa tullanıb, yerindən uzağa tullanıb, düzdür, uzunluğa tullanıb. 4 dəfə ki bu cəhdi hamısını ayrı-ayrılıqda yazıb bura. Mən hər bir şagird üçün orta uzunluğu tapsam, məsələn, birinci, ikinci, üçüncü, dördüncü cəhd üçün mən onların ortasını tapsam, ədəd ortasını tapsam, yəni orta hesabla bir dəfəyə, yəni orta hesabla uzunluğa tullanma üzrə göstərici neçədir, mən onu tapsam hər bir şagird üçün. Daha sonra o orta qiymətlə mən təyin edə bilərəm ki, hə, filan şagird daha yüksək nəticə göstərib. Mən o şəkildə göstərə bilərəm. Ona görə də neynirik? Hər bir şagird üçün hər bir cəhdlərin topluyuruq, bölürük 4-ə. Yəni, hər bir cəhdin ədədi ortasını tapırıq. Gəlin, birinci Səlim üçün tapaq. Səlim. Neynirik? Səlim birinci cəhddə 1.3 metr məsafəyə tullanıb. İkincidə 1.5 məsafəyə. Üçüncüdə 1.5. Dördüncüdə isə 1.3. Düzdür. Mən orta hesabla onun göstəricisi neçədir? Onu tapmaq üçün nə edəcəm dedim. Bütün bunların ədəd ortasını tapacağım. Yəni toplayacağım, böləcəm onların sayını. Neçə dənədir? 4 dənədir. Böldüm onların sayını. Bərabərdir. Bunları toplayanda eləcə 5.2. 5.2-ni də böləndə 4-ə cavab edəcək 1.3. Sonra Fərid üçün. Fərid üçün də eyni əməliyyatı yerinə yetirəcəm. Fərid. Neynirəm? Göstəricilərini topluyuram, bölürəm 4-də. 1.2, 1.5, növbəti yenə 1.5 və 1.1. Bölünsün 4-də. Bərabərdir. 5.3 edir, bölünsün 4, cavab edəcək 1.325. Sonra İqbal üçün hesablayıram. Görüm, İqbalın orta göstəricisi nə qədədir? Neynirəm? 1, birincidə çünki 1 metrdir, ikincidə 1.2 metrdir, 1 üstə gəlsin, 1.2 üstə gəlsin, 1.1 üstə gəlsin, 1.3 bölünsün neçə ədədlərin sayı, yəni 4-də bərabərdir. 4.6 bölünsün 4 bərabərdir 1.20, %15. 1.15. Keçirəm növbəti Rüstəmə. Rüstəmə. Rüstəmin birinci göstəricisi neçədir? 1.4. İkinci göstəricisi 1.5. Üçüncü göstəricisi 1.3. Sonuncu, yəni dördüncü göstəricisi 1.5-dir. Topladım, bölürəm 4-ə. Bərabərdir. Toplayanda cavab edəcək 5.7. Bölünsün 4. Bərabərdir. 1.425. 1.425. Keçirəm növbətisinə. Növbəti hansı şagirddir? İlham. İlham üçün də eyni şəkildə hesablayıram. Birinci dəfə bir göstəricisi 1.2-dir, ikinci dəfə 1.3, üçüncü dəfə 1.1, dördüncü dəfə 1.5, bölürəm 4-ə bərabərdir. Ümumi cəmi edəcək 5.1 bölünsün 4, böləndə edəcək 1.275. Deməli, uşaqlar, mən nəyi tapdım? Səlimin orta göstəricisi 1.3-dür. Fərdin orta göstəricisi 1.325-dir. İqbalın orta göstəricisi 1.115-dir. Rüstəmin orta göstəricisi 1.425-dir. İlhamın orta göstəricisi isə 1.275-dir.
Mən bu orta göstəricilərdən ən böyüyünü tapıb deyə bilərəm ki, ən yüksək nəticəni filan kəs göstərib. Gəlin tapaq, görək hansıdır. 1,3 böyük ola bilərmi, yoxsa yox? Yox, burada 1,3-dən böyük ədəd var. 1,325 var. 1,325 böyük olsa, 1,15 kiçik olacaq 1,325-dən. Amma burada 1,425 var. Yəni, 1,325 kiçikdir 1,425-dən. Çünki onda bir tamları eynidir, onda birlər mərtəbəsində isə bu 3-dür, bu 4-dür. 3-4-dən kiçikdir, ona görə bu ədəd böyük olacaq. Mən böyüyünü 1,425 götürsəm, gəlin yoxlayaq, 1,425. 1,425, 1,3-dən kiçikdir. Çünki bunun onda birlər mərtəbəsində 4-dür, bunun onda birlər mərtəbəsində 3-dür. 4-3-dən böyükdür. 1,325-dən kiçikdir. Üzr istəyirəm, burada kiçikdir yazmışam, əslində böyükdür. Böyükdür 1,3-dən. Nəyə görə? Çünki tamları eynidir. Onda birlər mərtəbəsində isə birində 4-dür, burada 4-dür, burada 3-dür. 4-3-dən böyük olduğuna görə ədəd də böyük olacaq. Sonra ikinci ilə yoxlayıram. 1,325 böyükdür. Çünki burada yenə də burada 4-dür, burada 3-dür. 4-3-dən böyükdür. Deməli ədəd də böyük olacaq. Sonra bu ilə yoxlayıram. 1,115 ilə yoxlayıram. Aydındır ki, böyük olacaq. Bu 4-dür. Onda birlər mərtəbəsində burada 4 var, burada 1 var. 4-1-dən böyükdür. Deməli 1,425 böyükdür. Sonuncu ilə də yoxlayıram. 1,275. Tamlar eynidir. Onda birlər mərtəbəsində 4, burada onda birlər mərtəbəsində 2. 4-2-dən böyük olduğuna görə, deməli 1,425 ən böyük göstəricidir. Deməli 1,425-ə uyğun olan şagird hansıdır? Rüstəm. Deməli Rüstəm daha çox nəticə göstərib. Hansıdır? 1,425. Proqnozlaşmamız belədir. Bu oldu 5. Keçək növbəti çalışmaya. Çalışma 6-ya. Mən bunları sileyim. Bunu da sileyim. Keçək 6-ya. Çalışma nömrə 6. Yazıb ki, Akifin və Teymurun boyunun artma qrafiki verilmişdir. Deməli, Akif və Teymurun boyunun artma qrafiki, baxın, buradakı kimi verilib. Üfüqi oxda onların yaşları göstərilib. 2 yaş, 4 yaş, 6 yaş, 8 yaş, 10 yaş, 12 yaş, 14 yaş. Şaquli oxda isə nə verilib? Onların uyğun olaraq boyları 50 cm, 70, 90, 110, 130, 150 və s. Santimetrindən verilib, düzdür. Və Akifi göy xətlə göstəriblər. Teymuri isə qırmızı xətlə göstəriblər. Baxın, bu Akifdir. Bu isə Teymurdur. Bu isə Teymurdur. Sonra yazıb ki, qrafika əsasən müəyyən edin. A variantını gəlin müəyyən edək. Yazıb ki, 2 yaşında oğlanlardan hansının boyu daha hündür olmuşdu? Mən nə edirəm? Şaquli oxdan, üfüqi oxdan, yəni yaş göstərən oxdan birinci 2 yaşı axtarıram. 2 yaş hardadır? Burada. Bu yaşa uyğun olan oğlanların hündürlüyünə baxıram. 2 yaşda, 2 yaşında hansının boyu nə qədədir? 2 yaşında hansının boyu nə qədədir? Birinci Teymurun boyu, ikinci Akifin boyu. Akif, Teymur. Bunların boyunu təyin edəcəm. 2 yaşa uyğun Teymurun boyu. Teymurun boyu, Teymur hansı xətti? Qırmızı xətti. Deməli, 2-dən yuxarı qalxacam. Qırmızı xəttin nöqtəsinə çatanda dayanacam və ona uyğun şaquli oxda olan ədədi tapacağım. Bu təqribən 50 ilə 70-in ortasından, yəni 60-a düşür. Deməli, 2 yaşında Teymur 60 cm olub. Bəs Akif, deməli, yenə 2-dən yuxarı qalxacağım, göy nöqtə gələndə dayanacağım və
daha sonra sola doğru hərəkət edəcəm və uyğun olan şaqil oxda uyğun olan ədədi tapacağım. Gəlin bunu yaxınlaşdırım. Bu, aha, 70-ə uyğun gəlir. Deməli, Akif 2 yaşında 70 cm imiş, düzdür? Yazıb ki, onlardan hansı daha hündürdür? Teymur 60 cm-dir, Akif 70 cm-dir. Deməli, Akif Teymurdan hündürdür. Akif Teymurdan hündürdür. Cavab hansı oldu? Akif. Aha. A variantının cavabı nə oldu? Akif. İndi keçirəm B variantına. B variantında yazıb ki, neçə yaşında Akifin boyu Teymurun boyuna çatıb? Uşaqlar, belə qrafiklərdə biz yuxarıda da qeyd elədik. Boyların eyni olması, baxın, burada boyların eyni olması nöqtələrin üst-üstə düşdüyü haldır. Nöqtələr burada hansı halda? Nöqtələr üst-üstə düşüb 6 yaşda. Görürsünüz, burada bu halda nöqtələr üst-üstə düşüb. Hətta gəlin yoxlayaq. 6 yaşı mən tapdım. 6 yaşdan yuxarı qalxacam. Göy xəttə, göy nöqtəyə rast gələndə dayanacam. Və fikir versəm, göy nöqtəyə rast gəldiyim yer elə qırmızı nöqtəyə rast gəldiyim yerdir. Və həmin nöqtəyə uyğun sağa doğru geçsəm və mən tapsam, o ki, hansı uzunluqdadır onların boyları. Tapdım, gördüm ki, 90-dır. Deməli, hansı yaşda onların boyu bərabər olub? 6 yaşında. Deməli, B variantının cavabı 6 yaşdır. B variantının cavabı 6 yaşdır. C variantına keçək. C-də deyir ki, 4-6 yaş arası hansı oğlanın boyu daha sürətli artmışdır? Deməli, gəlin bunu yaxınlaşdırım. 4-6 yaş. 4 yaşdan 6 yaşa, deməli, birinci baxaq Teymura. Teymur 4 yaşında nə qədər idi boyu? 70 idi. Teymurun 4 yaşında boyu 70 idi. 6 yaşında isə boyu 90 olub, düzdür? Bircə dəqiqə Teymura baxım. Teymur qırmızı xəttdir. Aha, düz demişəm. 4 yaşında yuxarı qalxıram, qırmızı nöqtəyə çatdım. Düz deməmişəm. Nəyi düz deməmişəm? Çünki bu nöqtəyə uyğun olan, şaquli xəttə uyğun olan ədəd 70 yox, 72-dir təqribən. Aha. 72-dir, düzdür? Bəs 6 yaşında boyu neçədir Teymurun? Teymur hansı xəttidir? Qırmızı xəttidir. 6 yaşdan yuxarıya doğru gedirəm. Qırmızı nöqtəyə rast gəldim. Sağa doğru gedirəm və uyğun ədədi tapıram. Hansıdır? 90. Deməli, Teymurun boyu nə qədər artıb 4 yaşından 6 yaşa? Necə taparam? 90-dan çıxaram 72-ni. Cavab eləyər 18. Deməli, Teymurun boyu 4 yaşından 6 yaşına qədər 18 cm artıb. 18 cm artıb. Bəs Akifin boyu? Akifin boyu bəs nə qədər dəyişib? Akifin 4 yaşında boyu, baxın, yuxarıya doğru gedirəm, göy nöqtəyə rast gəldim, dayandım. Daha sonra sola doğru gedirəm. Sola doğru gedəndən sonra uyğun olan rəqəmi tapıram. Uyğun olan, daha doğrusu, ədədi tapıram. Ədəd hansıdır? Təqribən 78-dir. Deməli, bu Akifin 4 yaşında boyu 78 imiş. Təqribən. 6 yaşında bəs boyu nə qədədir? 6 yaşında isə, yenə gəlirəm, nə qədədir? 90-dır. 6 yaşında bu tərəfə gələndə 90-a uyğun gəlir. Deməli, 90... 78-dən 90-a qalxıbsa, nə qədər artdığını necə tapacam? 90-dan çıxaram 78-i, cavab edər 12 cm. 12 cm. Deməli, 4 yaşından 6 yaşına Teymurun boyu 18 cm artıb, Akifin boyu isə 12 cm artıb. Deməli, hansı daha sürətlə artıb? Teymur. Teymur daha sürətlə qalxıb, çünki Teymur 18 cm böyüyüb, amma Akif isə 12 cm böyüyüb. Deməli, Teymurun boyu daha sürətlə artmışdı. Deməli, mən bunu uzaqlaşdırım.
Bunu da silin buradan. Fikriniz qarışmasın deyə. Deməli, hansı oldu? Teymur oldu. Sonra keçirəm Ç variantına. Ç variantına deyir ki, 18 yaşında onların boyu haqqında hansı proqnozu verə bilərsiniz? Uşaqlar, fikir verin. 6 yaşında bunların boyu bərabərləşir. 8 yaşında Teymurun boyu Akifin boyundan hündürdü. 10 yaşında da Teymurun boyu Akifin boyundan hündürdü. 12 yaşında da Teymurun boyu Akifin boyundan hündürdü. 14 yaşında da Teymurun boyu Akifin boyundan hündürdü. Onda biz belə bir proqnoz verə bilərik ki, əlimizdə olan məlumatlara əsasən belə bir məlumat verə bilərik ki, 18 yaşında da Teymurun boyu Akifin boyundan hündür ola bilər. Aha, Teymur yəni. Cavabımız Teymurdur. Bu qədər uşaqlar. Səhifə 172-nin izahı bu qədər. Hələlik.